Bugün sizlərlə gözəl həyəti bir göstərəcəm. Aşağıda videoya bəyənib abunə olmağı unutmayın. Gəlin videomuza başlayaq. Bura mənim həyətimdir, baxın. Baxın. Burada mənim cücələrim var, pişiyim var. Pişiyim. Pişiyim indi buralara gizlənib parasa. Burada da çoxlu inan alır. Buralara daha getmək istəmirəm. Baxın, sonra... Sonra bura, bax, bura cücələrin evidir, ora evidir, baxın, evə giriblər, soyuqdur, soyuq da elə istidir, baxın, gün oradadır, bax, gün oradadır, bəli, bunlar günlərimdir, otluğa çox girmək istəmirəm, çoxlu inanıza da olar, deyə mənim pişiyim, pişik, bax. Qaçır. Bura mənə pişiyimdir. Adı Məstandır. Baxın, gelir. Bəli. İlan gördüm. Neysə. Baxın, burada cücələrimdir. Bir dənə qara cücə var. Yox, toyuq. Orada da toyuqlar oturub. Təhlükəlidir, ilan var orada. Baxın, orada nəsə olur. Hə, neysə. Belə dostlar, gördüyünüz kimi, burada belə bir şey, otluqlar da, küllərim var. Bəli dostlar, videomuz bu qədər. Aşağıda videoya bəyənib abunə olmağınızı unutmayın. Sağ olun.